Bismillahirrahmanirrahim. Elhamdülillahillezî cealenâ minel mütemessikîne bi velâyeti Mevlânâ ve muktedânâ Emîrel Mûminîn Ali ibn Ebî Talib aleyhisselam. Selamu arzı, edeb-i ihtiram siz aziz ve değerli Zehra TV'nin izleyenlerine. Recep ayının ahirinci günüdür. Yavaş yavaş yetişirik. Eyyâd-ı Şabaniye. Hazreti Seyyid-i Şehada Aleyhisselam'ın bayramına, Hazreti Kemer-i Munir-i Beni Haşim, Ebu'l-Fezl-i Abbas Aleyhisselam'ın bayramına, İmam Settad Aleyhisselam'ın bayramına, Hazreti Ali Ekber Aleyhisselam'ın bayramına, bir de İmam-ı Zaman Ettelallah Ta'ala Ferec-i-Şerif'in bayramı dinimi. Şaban'da da ki inşallah bernamelerimiz olacaktı. Bir hatırım bu ayyad bir vize bernamı şebeçe caniye El-Zehra selamullah aleyha koyubdu tam sizler çoxdur eləyə biləsiniz, şad olasınız, çoxdur eləyə biləsiniz, məthim Əhl-i Beyt aleyhimussalami eşidəsiniz. Allah'a şakirik ki eləyə bilmişuq, həm şahadəti Hz. Musa Cəfər aleyhisselamı Kazimeyindən neçə günlər Paxşı zindamız oldu, məbəz şünü Nəcəfdən və indi də bugün sübh 8-dən ta bəz gecə saat 12-yəcən cennet canlı surətdə bərnaməmiz vardı və yad-ı Şəbaniyəni ilə kullən bu cür təqribən hər gün 12 saat canlı surətdə sizin xidmətinizdə olacaq. Mən çox söhbət eləmirəm, gedaq. Qonaqlar için bugün xidmətlərində olacağıq, inşallah danışaq və inşallah istifadə eləyək. Mən bir xatirim müəmməm olmaq için şeyhi əziz ki tanısız və xidmətlərində olmuşuq və cuma akşamlar bənami ziyarət gecəsin bu buzurqvar icra edir. Tanısız və mən öz tərəfimdən, sizin tərəfinizdən selam veririm Cenab-ı Şeyh'e. Selamun aleyküm. Aleyküm selam ve rahmetullah. Hal-ı şerif yaxşısı inşallah. Elhamdülillah. Allah kömək olsun. Şeyh'in bir selam ehval porsi elin. Görenlerimizle inşallah hizmet izleyek. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve ala alihi tayyibine tahirin. سيما بقية الله في أراضين بلعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين اللهم عجل لوليك الفرج وفرجنا بهم يا كريم يا أرحم الراحمين عزيز ومحترم زهرة تفنين izleyicileri ve muhterem emektaşlarımız sizleri bu müqəddəs Kərbəla şəhərindən mübarək mövlud günlərində, mübarək mövlud günləri münasibəti ilə əvvələn salamlayıram və sizləri təbrik edirəm. Allahümme Teal Hazreti Hüseyin aleyhissalatu vesselamın və digər Əhl-i Beyt aleyhissalatu vesselamın mövludlarına xatir, şəhadətlərinə xatir, əzəmətlərinə xatir bizləri dünyada Əhl-i Beyt ilə, ziyarəti ilə ahirətdə şəfaətinlə məhşur eləsin inşallah. İlahi, amin. Xidmət izləyək şeyxinə söhbət. Allah köməyiniz olsun. Allah Teala sizlərdən razı olsun. Biz sizlərdən təşəkkür edirik ki, maalif Əhl-i Beyt aleyhissalamı bizlərə öcədisiniz. Allah sizi var eləsin. Allah sizdən razı olsun. Allah hər bir şəxs ki, bu qənaatda, bu Zəhra TV kanalında əziyyətlər çəkir, xidmətlər eləyir. Allah Teala əcrini, savabını qat-qat inşallah ki, yüksəlsin. Bildiyimiz kimi, əziz və möhtərəm izləyicilər, bu gecələr Şəban ayının ilk gecələridir və bu gecədə mübarək gecə olduğu üçün Allaha yaxınlaşmaq üçün, Allaha daha da insanın, bəndənin yaxınlaşmaqlığı üçün müəyyən əməllər zikr olunmuşdur Şəban ayı üçün. Və Şəban ayı özü Şəbanul Müəzzəm adlanmışdır. Əzəmətli bir Şəban ayı. Və bu Şəban ayında biz nəzər etsək, görərik ki, Əhl-i Beyt əleyhissalatu vəssalamın
mübarək mövludları, necə şey qardaşımız qeyd elədi, mövludları qeyd olunur və bu mübarək mövludlar elə bir günlərə, elə bir xoş günlərə təsadüf etmişdir ki, Peyğəmbərimiz sallallahu və səlamu əleyh buyurur ki, Şəbanu şəhri, Şəban mənim ayımdır. Və bir ay ki, Peyğəmbərin ayıdır, Peyğəmbərimiz özü o ayı öz hədisləri ilə tərif eləyir, bizlərə çatdırır və bizlərə buyurur ki, hər kəs bir gün Şəban ayından oruz tutarsa, Allahümü Teal onun savabını qat-qat artırar. Və hədis bu cünnədir ki, Mən samə əvvələ yəmimi Şəban kətəbəllahu ləhu əzzə və cəl 70 həsənə. Hər kəs Şəban ayının birinci günü oruç tutarsa, Peyğəmbərimiz buyurur ki, Allahümü Teal onun üçün 70 həsənə yazar və hər bir həsənə özü də bir ilin həsənəsinə bərabər olar. Yəni, hər bir həsənə 70 ilin həsənəsi gözəlliyi, savabı hər biri bir ilin savabına və həsənəsinə bərabər olar. Və görürük ki, bu mübarək günlərdə Peyğəmbərimizin gözünün nuru, Peyğəmbərimizin gözünün çırağı, işığı olan övladı sayılan və övladım deyə xitab etdiyi Həzrəti Hüseyn əleyhissalatu vəssalamın mübarək mövludu bu günlərə təsadüf etmişdir. Fürsətdən istifadə edirəm bu mövlud münasibəti ilə siz əzizlərimizi təbrik edirəm və bu mövlud elə bir mövlud idi ki, mövlud Allahın yer üzərində nuraniyyət saçan bir beytində dünyaya gəlmişdir. Nuraniyyətin bir mərkəzi, diqqət etsək bir nuraniyyətin mərkəzi, görərik ki, nurun mərkəzi elə Peyğəmbərin, Əhl-i Beytin evində cəmlənmişdi. Necə ki, hədislərimizə nəzər saldıqda görürük ki, Allahümü Teal özü öz nurundan xəlq eləmişdir Mühəmməd və onun pak mütəhər ailəsini. Və həmin nurlar cəmləşmişdir bir dənə evdə. Və həmin evdə Allahümü Teal bu ayda Həzrət Hüseyn əleyhissalatu vəssalamın mübarək nurunu, vücudunu dünyaya gətirmişdir və mübarək mövlud gerçəkləşmişdir bu gündə. Və Allahümü Teal Həzrət Hüseyn əleyhissalatu vəssalamın viladətində bir neçə xüsusi əməllər, xüsusi işlər bizlərə çatdırır ki, hədislərlə biz onu bilirik, hədislərlə biz onu dərk edirik ki, həmin hadisələr başqa bir şəxslərdə olmamışdır. Həmin hadisələrdən biri də budur ki, Allahümü Teal Həzrəti Hüseyn əleyhissalatu vəssalama dünyada elə bir şeylər bəxş etmişdir ki, digər əimmi ətharda baxırıq görürük ki, bəzilərində var, bəzilərində yoxdur. Həmin əməllərdən də biri budur ki, Həzrət Hüseyn İbni Əli əleyhissalatu vəssalamın ki, viladəti olmuşdu. Hüseyn əleyhissalatu vəssalamın viladəti olduqdan sonra görürük ki, mələklər, Cəbrail 70 min millərlə mələklərlə nazil olur Həzrəti Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm xanım Fatimə-i Zəhra Əli ibn Əbi Talib əleyhissalatu vəssalama təbrik ərz eləməyə. Elə bir fəzilətdir ki, həmin evə, həmin evdə Həzrət Hüseyn əleyhissalatu vəssalama bəxş olmuşdur. Və mələklər nazil olur. Mələklər nazil olanda Cəbrail bildiyimiz hədisdir. Sadəcə siz əzizlərimizin xidmətinə bir yada salmaq babından, yada salmaq hikməti ilə inşallah ki, deyirəm ki, Həzrəti Cəbrail nazil olur və nazil olanda görür bir dənə mələk, Fotros adında mələk bir yerdə qərq olubdu, dayanıbdı. Və deyir, səni bu hala salan nədir? Sən niyə bu halda durmuşsan burada? Fotros əhvalatın danışır. Deyir ki, əhvalatı uzundur, əhvalatı bundan, xülasəsi bundan ibarətdir ki, deyir, mən Allahın, Allah Teala mənə əmr eləmişdi ki, yer üzərində müəyyən işlərə mən sövq olmuşdum, işləri görməyə. Həmin işləri görəndə mən işlərin bəzilərini yerinə yetirə bilmədim. Xilaf çıxdım Allahın əmrinə və Allah Teala mənim qanadlarımı kəsdi, qanadlarımı yandırdı. Və mən o vaxtdan bu vaxta qədər zikr edirlər ki, 700 il bu mələk qalıbdır həmin yerdə Allaha itaətsizlik etdiyinə görə. Və deyir, bu mələk bu qolları, qanadları yanmış halda deyir burada idi ki, Fotros
adında mələk Cəbrailə deyir ki, sən hara gedirsən, sənin məkanın haradır, sənin səfərin haradır? Cəbrail deyir ki, yer üzərinə bir dənə nur dünyaya gəlmişdir. Həmin nur ki, nurdan yaranmışdır. O nur ki, vasitə olunub kimə? Bilavasitə Allaha. Allahın nurundan yaranmış bir nurun təbrikinə biz gedirik. Və deyir, Fotros deyir, təbəssüm eləyir, sevinir və deyir ki, nə gözəl olar ki, məni də özünlə aparasan və Məhəmmədin sallallahu aleyhi və aleyhi və səlləmin duası ilə bəlkə mən şəfaət tapam, bəlkə mən Allah yanında qəbul olunmuş şəxslərdən olam. Və deyir, gəlir, Fotros gəlir, Fotros gəlir, burada bir əsas nöqtəmiz, əsas diqqət edəcəyimiz nöqtə budur ki, Həzrəti Hüseyn aleyhissalatu və səlam beşikdədir. Həzrəti Hüseyn aleyhissalam dünyaya gəlmişdir. Hətta dünyaya gəldiyi günlərin, erkən günlərində Allah müteal bizlərə çatdırır ki, Hüseyn ibni Əli də mən dünyada yaşayan şəxslərin şəfaətini qoymuşam. Şəfaətini mən o şəxsdə həsr eləmişəm. Yəni, dünyada kim şəfaət istəsə, kimin qapısına geçsin? Həzrət Hüseyn ibni Əliyinin qapısına geçsin. Və deyir, gəlir, Fotros əhvalatını danışır və Məhəmməd sələvatullahi və səlamu aleyh Cəbrailə ərz edir və deyir ki, qanadlarını sürtsün Həzrət Hüseyn ibni Əliyinin beşiyinə, Həzrət Hüseyn ə.səlamın öz qundağına. Və deyir, o qundağa özünü sürtəndən sonra Fotros deyir, qanadları yerinə gəlir və şəfa tapır. Bu mövzunu sizlərə çatdırmaqda məqsədim bu idi ki, yenidən qeyd edirəm, dünyanın şəfaət ocağı, şəfaət mərkəzi vardırsa, o mərkəzdə harada cəm olmuşdur? Kərbəlayı müəllada Həzrəti Hüseyn ibni Əliyinin mübarək, pak, hərəmi şərifində. Allahümü təal bizlərə şükür Allaha ki, nəsib eləyibdir. Arzu edənlərə də inşallah ki, tezlikcə Hüseyn ibni Əliyinin ziyarətini nəsib eləsin və gəlib özlərinə, xəstələrinə şəfanı bu ocaqdan tapsınlar. Özlərinə arzu etdikləri duaların müstəcablığını bu ocaqdan inşallah ki, bu mərkəzdən tapsınlar. Hüseyn ibni Əli əleyhissalatu vəssalam bayaq qeyd etdiyim kimi Peyğəmbərimiz buyurur ki, Əbnayi Əl-Həsən vəl-Hüseyn, mənim deyir övladlarım olan Həsən və Hüseyn. Burada diqqət olması, nəzər olması bir dənə nöqtə vardır ki, Peyğəmbərimiz demir, mənim nəvələrim olan Həsən və Hüseyn. Deyir, nə birbaşa xitab eləyir, mənim övladlarım olan Həsən və Hüseyn əleyhissalatu vəssalam. Və bu mövzuda bəzi işqallar var edirlər, o işqalların da cavabları əlhəmdülillah ki, hədislərimizlə çatmışdır ki, işqal edirlər ki, Peyğəmbərin övladı necə olur? Peyğəmbərin övladı, biz bilirik ki, qadınla bir şəxs nəsəb saxlamaz. Deyirlər ki, qadının heç vaxt nəsəbin deməzlər. Atasının nəsəbi ilə deyirlər. Atası tərəfdən bir şəxsi nəsəbləndirərlər. Və Peyğəmbərimiz salavatullah və salamu aleyhə isə özü Həzrəti Zəhra salamullah əleyhə ilə nə deyir? Əbnai, mənim deyir övladlarım olan İmam Həsən və İmam Hüseyn. Deyir, ikisi də imamdılar, istəyir. Ayaq üstə olsunlar, istəyin eləsinlər, otursunlar. Qaida əv qaima. Həzrəti Hüseyn əleyhissalatu vəssalam Peyğəmbərimizin övladı idi və Peyğəmbərimiz də bu övladlığını bizlərə çatdırmışdır, sübut etmişdir, sabit etmişdir ki, Hüseyn Hüseynun minni və ənə min Hüseyni. Hüseyn deyir ki, məndəndir və mən də kimdənəm? Hüseynlənəm. Və Hüseyn əleyhissalatu vəssalam bildiyimiz kimi uşaqlıq dövrünün qeyd olunur ki, 2 ilini Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləmlə bir yerdə keçirtmişdir. Həzrəti Hüseyn əleyhissalatu vəssalam görün Hüseynin müəllimi, Hüseynin tərbiyə verəni kim olmuşdur? Hüseyn ibni Əliyinin tərbiyə verəni cəddi Rəsulullah. O Rəsulullah ki, rəhmətən lil aləmin idi, aləmlərə olan, rəhmət olan bir peyğəmbər idi. O nur iki, Allah müteal ona görə xəlq etmişdi bütün hər bir şeyi. Allah-u Teala nə deyir ki, lövlaq
Lema xalaktul eflak. Ya Muhammed, eğer sen olmasaydın, ben bütün kainatı yaratmazdım, eflakı yaratmazdım. Ve Hüseyin aleyhissalatu vesselam ise Peygamberimizin salavatullahi ve salamuhu aleyhin görür ki, öz yanında terbiye aldığı bir şəxs idi. Hüseyin aleyhissalatu vesselamın terbiye aldığı şəxs Hazreti Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem idi. Bu barədə bir neçə hədislərimiz vardır ki, istəyirəm siz əzizlərimizin xidmətinə çatdırım. Peyğəmbərimiz salavatullahi və salamuh əleyh deyir, bir gün oturmuşdu və dizində də Həzrəti Hüseyn əleyhissalatu vəssalamı oturtmuşdu. Deyir, Hüseyn əleyhissalatu vəssalamı öpürdü, Hüseyn əleyhissalamı sığallayırdı və Hüseyn əleyhissalama nəvaziş göstərirdi və deyir, bu nəvaziş göstərəndə bu hədisi deyir Hüseyin aleyhissalatu vesselam, bu xitabı deyir ki, Əntə Seyyid İbni Seyyid Əbu Sadat. Deyir ki, ya Hüseyin, ey mənim övladım, sən Seyyidsən və İbni Seyyidsən, Seyyidin övladısan və Əbu Sadatsan və Sadatların, Seyyidlərin nəysən? Atasısan. Hüseyin aleyhissalatu vesselam buyurur, Əntəl İmam, Əntəl İmam İbnül İmam Əbul Əimmə, sən imam övladı olan imamsan və Əbul Əimməsən, Əimmi Ətharın atasısan, Əntəl Hüccə İbnül Hüccə Əbul Hüccəc, sən deyir Hüccətin oğlu olan Hüccətsən yer üzərində və Əbul Hüccəcsən, Hüccətlərin deyir atasısan və tisətə min silbik və tasihum qaimuhum əccəlallahu ta'ala fərəcəhüşşərif və deyir 9 nəfər ki vardır, 9 nəfər əimmi əthardan sənin silibindən olacaq, sənin belindən gələcəkdir ki onlardan 9-uncusu qaim əccəlallahu ta'ala fərəcəhüşşərif olacaq. Bu hədislə də biz bunu dərk edirik ki Peyğəmbərimiz salavatullahi və salamuhu əleyh bizlərə əhli beytin 12 nəfər, imamların 12 nəfər olduğunu bizlərə sabit elətdirir. Bu minvalda bəs qədər hədislərimiz vardır, əlhəmdülillah. Və bizlərə onu çatdırır ki, qaiminiz sizin zəmanəmizin imamı olan Əl-Məhdi Əccəlallahu Teala Fərəcəhüşşərif kimin səlbindəndir? Həzrət Hüseyn İbni Əliyinin səlbindəndir. Allaha and verək öz izzəti və cəlalına. Allahümü Teal Hazreti Mehdi Eccelallahu Teala Ferecehü Şerifin zuhurun təcil eləsin. İnşallah bizlərə bu bayramları, mübarək günləri Həzrətlə bir yerdə keçirtməkliyi nəsib eləsin və inşallah İmam Zaman Ağa zuhur etsin və İmam Zaman Ağa zuhur etdikdən sonra Əhl-i Beytin qatillərindən bir-bir qisas alanda bizlər də o qisasda iştirak etmiş şəxslərdən olaq. Bir daha sizlərin bayramınızı təbrik eləyirəm. Allahümü Teal sizlərin bütün dualarınızı, ibadətlərinizi öz dərgahında ali dərəcədə qəbul eyləsin. Mən öz xidmətimi inşallah ki başa vururam. Allahümü Teal qəbul eləsin inşallah. Əhsən Tom, təyiballah şeyxuna istifadə elədir inşallah ki orada təyid Əzzəti Zəhra salamullah əleyha olar. Bəli əzizlərimiz, eşitdik bəyanatı qoharbari şeyx sadiqi Rüstəmlini və inşallah cedah o birisi qonağımızın xidmətinə ki inşallah mədh Əhl-i Beyt əleyhimussəlam eşidəcəyik. Bugün neçə dana radud var, neçə dana nuhaxan vardır ki hərəsindən yəni bir istifadələr eləyəcəyik, şad olacaq və bahəm şad yaşayacaq inşallah. Selamun aleyküm ve rahmetullah. Selamun aleyküm. Hal-i şerif. Allah aziz olasın inşallah. Selamet olasınız. Ayı himmet bur özüzüm. Mərif eləyin, selam əhval pors eləyin. Ondan sonra xidmətinizdə olaq. Selam əzirəm əziz binəndələrimizə. Allah bu əyadı Şəbaniyə ki qabaqda başları hikmət üstədi. Ta insan ruhən və vücudən təskin olunsun. Ta hamımız mahi mübarək Ramazana inşallah selamətçılığla amada olaq. Salamı ərz edə bilirəm əziz həmvətənlərimizə. Məxsusən İranımızda Təbriz, onlar ki, türküdürlər. Hamısına bu əyad-ı Şəbaniyəni
təbrik ərz edirəm, məxsusən o Əli Şiələri ki, sərasər nüqat-ı cəhanda təşrifləri var, bir ya Hüseyn ilə qəlbləri dolanır və inşallah arzımız budur, bu əyad-ı Şəbaniyədə inşallah hamısına bir Bərat-ı Kərbəla, Ağa Seyyid-i Şəhəda, Ba dəstan-ı pürbərəkət Ağa İmam-ı Zəman inşallah cəmi arzusun çəkənlərə ehsan eləsin inşallah. İnşallah. Yox, şeyh Qərəgözdür. Mən indi fikir verirəm, ikimiz də Göygözüm. Ay Himmətpur, başlayın. İndi əziz görənlərimiz müntəzirdilər tam sizin səssiz eşidələr. Cazəzindən Ruz-i Cümədi Seyyidul Əyyam Muxtəs Ağa Bəqiyyətullahəl-Əzəm Hüccət İbn-Həsən Məhdi Fatimi Vəli Nimətimiz inşallah zuhurə əngərib ola məsləhətən, əgər məsləhət büsə Xudayi Zülcəlal zuhurə əngərib ola və bizləri də əhlü layiq bişən Ağa İmam Zəman inşallah qərar versin. Arzuyə qəlbimiz budur, Allah bir ehtiram xudu sahibəz-zəman bir gün Ağa Əmirəl-Müminin məriz idi, buyurdu, Ya Rəsuləllah, mənim mərizəm dua buyur. Mübarək əllərin qovzadı göy səmtinə, dedi ilahi, bi ehtiram Əli, Əliyə şəfa inayət ilə. Ağa Əmirəl-Müminin sual elədi, Ya Rəsuləllah, Allahı mənim özümə anda verirsən. Buyurdu, Əli can, axtardım yerin altında, yerin üstündə, göyün altında sənin kimin bir layiq şəxs tapanmadım Allah anda verəm. Əl-an vücud-i nazənin Ağa İmam-ı Zəman, pürbərəkət olsun inşallah, layiq şəxsimiz də Ağa İmam-ı Zəman adan sonra yoxumuzdur Allah'a anda verməqə. Allah anda verdik vücud-i nazənin pürbərəkət-i Ağa İmam-ı Zəmana inşallah, əgər məsləhətdir, ağamızın zuhurində təcil eləsin inşallah. İlahi, amin. بسم الله الرحمن الرحیم تو ای گل گلشن آشنایی صفای گلخانه مصطفایی من عاشق روی دل افتاده به قبله کوی تو ام ای برتر از فرشته مهدی جانم روی دلم نوشته من نخواهم جنان را چشمهای تو بهشته ای یار من ای شاه من سائل این درگاهم به یاد تو در محرابم ای بابم عزیز دلها یا مهدی عزیز زهرا یا مهدی عزیز زهرا یا مهدی جلی امید دل منتظران باخر خیولا gözümüzə qoy qədəmin ağacan yer qədəmindən öpər məhdi canım göy ələmindən öpər yel ki
اثر تلیوین پیچ و خمین ننپر ای درد اشکین درمانی وی ملک اشکین سلطانی اشکندم اولا نالانم من گریانم اشک آتشنده سوزانم من گریانم عزیز زهرا یا مهدی عزیز زهرا عزیز زهرا یا مهدی جان یا مهدی کربلا شوقینم ایلردی کی بیابان کردم bunu onlar okuram در آرزو و حسرت دیلر bir vakfe dayanalar ağanın güzel bargahının kenarında Kerbela şoğuna illerdi ki biyaban gerdem adüvün aşkiyem dil doli ahu derdem اشکی و سلطنت ساتسام اگر نامردم صاحب رتبت کیم نهزت و یل داشتی قفون سائلی عزت دمله در باشدی حسین جانم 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 Yox ölüm qorxusu Əngoşları qeyrə taxına Edər Hüseynə sifər Təziyə kim toxuna Vurarıq tu dəhəni pərçəm və Səb baxanam ola canım Ta cəhan vardı bizim nalə səsi Batmayacaq nə qədər var gərək öynə Ələmin yatmayacaq Hüseyin canım, Hüseyin canım Hüseyin canım, Hüseyin canım Hüseyin canım, Hüseyin canım Hüseyin canım, Hüseyin canım Bu pirehane qara bizim ziverimizdir Bu pirhane qara bizim ziverimizdir Mahşer günü sermaye Bu aşkı terimizdir Məyus eləyən düşmənləri heyətimizdir Bəh-bəh iki dünyada Hüseyn sərvərimizdir
Bəh bəh iki dünyada Hüseyin Sərvərimiz deyil Bir güldü Hüseyin aşıqı Divanəsi üç biz Bir şəm-i fruzan idi Fərvanəsi üç biz Canəm Hüseyin Canəm Hüseyin Ey canı cananəm Hüseyin Avaxir-i Mahir Əcəbdi Yavaş yavaş Əbi Əbdillah Mədinədən xaric olur Bir tərəfi Məkkə hərəkət eylir Səsləndi Kərbəla Ey Kəbətül Haram Göndər Hüseynimi Mən yaxçı saxlaram Quhemina sənin meydanı ver mənə 72 susuz qurbanı ver mənə Hacərdə səbr yox Leylani ver mənə Sallallahu aleyk ya Əba Sən Tom Təyyib, Allah çox gözəl, çox alim, Allah nəfəsi bəm, bərəkət versin, istifadə eləndir, inşallah. Əziz görənlərimiz yenə sabahdan, ayı, Hacı Məhməd ayı, Himmət Purcilin xidmətlərindir, Şeyx Sadiq ayı, Müstəmlicilin xidmətlərində yenə olacağıq. Mən bu iki buzurqvardan xudafizlik elirəm, ta siz bir miyambərnamə görürsünüz. Biz o birisi qonaqlarımız inşallah amada olsun onların xidmətində olaq. Şeyx hanım, təşəkkür edirəm. Allah, təşəkkür edirəm. İltimasım, duamız vardı. Səlamət olasınız. Bir miyambərnamə görək, qeydək cəlaq xidmət. Alo. Alo, Ahmet, salam. Alo. Hey, qaçın. سلام احمد چطوری محمد خوبی چه ماسک زدی کجایی سر کار با ماسک ماسکاری چیه سر کار کرونا ببین یه شعر گفتم میتونی چیز بکنی بچه ها ردیف کنی خودت حالا بچه ها یه ملودی روش بگیم شعر چیه بخون وایسا چیز کنم ببین غصه و غبار غم گرفته کوچه ها رو تیر غم نشونه رفته قلب آدما آره حسشو میخوای حسش. باشه باشه ببین اینطوری در میاد که غصه و غبار غم گرفته کوچه ها رو تیر غم نشونه رفته قلب آدم ها رو ذره ذره برده از دل همه قرار رو میشنوی ولی از آسمون همین صدا رو میرسه دوباره مثل معجزه بهارو میگذره زمانه بلند انتظارو میشنوی دوباره استجابت دعا رو آره میشنوی صدای مهربون یارو بستمون میاد یه روشای نار بستمون میاد یه جمعه اون صدای مهربون میاد بهار تازه با امامون میاد سرد سرد اگر شده هوای کوچه های ما گرد غم اگر نشسته باز روی دلای ما قصه ها اگر که برده گرمی صدای ما خالی مونده کوچه از صدای بچه های ما بی ستاره شد اگر تمام این شبای ما میرسه دوباره روز روشن از دعای ما خنده میشه باز دوباره عشق و گریه های ما میشه زندگی پر از نسیم و گل برای ما
وقتشه که غم بره که خنده گلشه رو لبا، وقتشه که پرشه از صدای خنده کوچه ها، وقتشه به پیچه ها کجا دوباره این صدا، وقتشه خبر بیارن از خدا فرشته ها. بهار روزگار خستمون میاد، یه گلگوشای حال بستمون میاد، یه جمعه اون صدای مهربون میاد، بهار تازه با امامتون میاد. شک نکن به مژده ای که از الان تو راهه، شک نکن که پشت این همه سیاهی ماهه، شک نکن به نور اگر چه شب هنوز سیاهه، شک نکن که شک به روز تازه اشتباهه، شک نکن میاد کسی که پشت و پناهه، شک نکن میاد عزیز مصری که تو چاهه، شک نکن میاد امام آسمون و بار، شک نکن میاد قرار رفته ی دلا، شک نکن که سختی ها دوبار. بسم الله الرحمن الرحیم. سلام مجدد هر تچ با تچزین خدمت درنم. بله bir item برنامه‌مز قطاردیم شیخ صادق رستمی جلدن خداحافظلیق ایردیق. Bayramdı, qonaq çox, adam dilin də itirir. Hacı Məhəmməd ayı, Himmət Purdan da istifadə elədik. Onlar da xudahafizlik elədik, getdilər və sabah yenə xidmətlərində olacağıq. Bugün, yəni bugün ki, indi Cənab-ı Mulla Rəsul Türkəmanının xidmətindir və şair və məddah əhl-i beyt Hat Fazilim bəyatının ki, bunları da tanıttırmaq lazım deyir. Bunlar içildi, siz inəndilər. Da mən naqqədə də tanıttıram, siz məndən çox tanısınız. Mulla, səlam kef əhval eləyin görənlərimizlə. Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammed və ali Muhammed. Aziz və dəgərli tamaş eləyənlər programımıza, Şəbəkə-i Zəhriyə, İraqda, İranda, Ədirbeycəndə, Türkiyədə, dünyanın hər ətrafində deyirəm bayramınız mübarək olsun, günləriniz şadlıq olsun. Allahdan istəyirik hər günləriniz şadlıq olsun. Gələsiz dəxə Ağa Hüseynin bayramını burada eləyəsiz, İmam Abbasın, İmam Zaman yolu ilə Allahdan istəyirik sizi gətirsin. İnşallah. Allah səndən razı olsun. Səndən də qardaş. Mulla, xidmət izləyək. İnşallah. Allahumma salli ala Muhammedin və ali Muhammed. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك، عليك منا جميعا سلام الله أبدا ما بقينا وبقي الليل والنهار. عزيز محترم قردشلار باجلار آنانار بابالار هر كم بزي تماشا إدري شبكي زهراء عليه السلام ديارغ بردان كربلادان بين الحرمينن بيرام رز مبارك olsun خيرلي أيلار olsun شعبان آي مبارك آي olmaq üçün inşallah Teala diyarıq hər kimin gevli buradadır. İstir gəlsin Əbu Abdullah Hüseynin ziyarəsinə və qardaş Əbül Fəzl Əbbasın ziyarə bu gözəl bayram günləri istir. Beynəl Haramdə etsin inşallahdan diyarıq bu ay xatiri üçün, bu günlər xatiri üçün, bu əziz vəladətlər münasibəsi xatiri üçün gələsiz Kərbəlanın yerinə bizimlə olasız bərabər inşallah. İnşallah, inşallah. Cənabim Hat Fazil Bəyat, biz sizin xidmətinizdəyik. Xidməti haqqı. İnşallah, şer oxusan oxuyum. Bugün azadsan, səsinlə də oxusan bugün azadsan. Xidmətinizdə yox. Allah səndən razı olsun. Allahdan istər cümləmizdən qəbul etsin. İmam Hüseyin həqiqətən hər gəldi insan bilməz İmam Hüseyin. İmam Hüseyin bilməyən yolun azıbdır. O türlü. Doğum günü
Şabanın içinde gelin Ağa Hüseyin doğumuna. Şabanın içinde gelin Ağa Hüseyin doğumuna. Merkada gül çiçek salın Ağa Hüseyin doğumuna. Ağa Hüseyin doğumuna. Melekler dediler n'oldu, yeryüzüne nuru doldu. Melekler dediler n'oldu, yeryüzüne nuru doldu. Alametler zahar oldu, Ağa Hüseyin doğumunda. Ağa Hüseyin doğumunda. Osman'dan melekler ener, merkada geleni sanar. Kimi gelir, kimi döner, Ağa Hüseyin doğumunda. Ağa Hüseyin doğumunda. Sevgililer bugün de gelir, Hüseyin aşkın yada salar. Sevgililer bugün de gelir, Hüseyin aşkın yada salar. Her aşık bir şekil çalar, Ağa Hüseyin doğumunda. Hüseyin'dir bu dağ meyvası, olur bu dinin sesi. Kerbala'nın çıkar sesi, Ağa Hüseyin doğumunda. Ağa Hüseyin doğumunda. Hakk'ın kulu bayram iler, yazar ağasına siler. Gözde gören sözü diler, Ağa Hüseyin doğumunda. Ağa Hüseyin doğumunda. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Ahsentum. Allah'tan isterim. Her günler yaşarlık olsun. Vallahi. İnşallah. İnşallah ki hem işe şiirin Ali ibn Abi Talib'in dodakları külümse olsun. İnşallah. İnşallah. Aziz görenlerimiz için Mulla Muhammed Salahi Türkmenistan'ın da bugün hizmetlerinde olacağı bir balaca, yani bir neçə dəqiqəlik müəmbərnamə görə biz Fazili Bəyatı cildən mürəxxəs olaq, bilələsindən xudafizlik eləyək, inşallah yenə sizinlə varıq. Bir müəmbərnamə görə qeydə.
Bəli, əzizlər, yenə müzəddədən bayramı hər təşbə təkcizə təbriz deyirəm. Hal və həvayı Kərbəlayı məllanı görürsünüz. Xiyabanlar qiyamətdir. Hələm Şaban ayı sabahdır. Vəli bu gündən xiyabanlar qiyamətdir, şuluqdir. Mərdum gəlirlər Seyyid-i Şəhədə aleyhissəlamın ziyarətinə. Şeyx dedim, buyurdular ki, Fotros-ı Mələk Seyyid-i Şəhədənin doğum günündə qanatın sütün Seyyid-i Şəhədənin qundağına və şəfa tapdı. İdaməsin vermədi ki, Fotros-ı Mələk o zaman əhd bağladı Seyyid-i Şəhədəyinə. Dünyanın hər yerində Seyyid-i Şəhədəyə səlam versələ, Fotros-ı Mələk o səlamı yetirər məhzəri Seyyid-i Şəhədə əleyhissəlamə. Hər hardasınız, əlizi qoyun sinəzə və səlam verin Seyyid-i Şəhədə əleyhissəlamə. Əssəlamu əleykə ya Əbə Abdillahil Hüseyn. Bəli, cənabim, Mulla Muhammed Salah Türkmenin cenem xidmətindir. Mulla Rasul salam ki fəhval elədi. İndi Mulla Muhammed Salahla söhbət eləyək. Sonra qeydaq Mulla Rasuldan istifadə eləyək. Salamun aleykum. Aleykum selam və rahmetullah. Mulla görürəm ki gülüsən. Bəli, bəli. Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammed və ali Muhammed. Əziz hörmətli dostlar, dünyanın müxtəlif yerindən Əz-Zəhra kanalını izləyənlər, bəli, bugün gözəl bir gündür. Bu gecə Şaban ayının mübarək, Şaban ayının birinci əvvəl gecəsidir ki, bu gələn günlərimiz ayın əxirinə kimin hamı əyaddır, hamı kef, safadır, şadlıqdır. Və mən bu gözəl münasibətlərə ki, buradan Kərbəlanın müqəddəs yerindən, Beynəl Hərəmindən bütün dostlara təbrik deyirəm. Bəli, dediğiniz kimi, mən bugün sabahdan mən gülürəm. Bəh, odur ki, bəh, dedim, koy üzümdə təbəssüm olsun. Bəh. Çünki nə, bilirsən, geçən günlərdə bir proqram məndən sən bərabaydıq bura Kərbəla proqramında. Belə bilirəm, Əmir-ül Müminin doğum gecəsi, bəh, doğum günüydü. Bəli, onda mən bunu da dedim, mənə çox dostlarım deyirlər, səni üzü milad günlərinə uymaz, səri, şikli, musibət gün, musibət oxumağa yaxşı. Mən də bir gün ona görə, sabahdan bir gün mən gülürəm, dedim, qoy şiklimdə bir təbəssüm olsun, ta edə biləyəm bu gözəl münasibətdə bizi görənləri şad edəyəm, sevinsinlər. Vaxiən, şiələr, əhl-i beytin yolunu tutanlar hər vaxt mazlumdurlar, hər vaxt mazlumiyyət çəkirlər, heç şad gün görmürlər. Qoy bu fürsət tapaqın bu günləri onları şad edəyəm və inşallah da mən və qardaşım Mulla Rasul da inşallah Allah bizə təvfiq verər bu gecə ki, bizi görənləri inşallah şad edər. İnşallah. Mulla, sən ta əşarıbı hazırlayınca Mulla Rasuldan istifadə eləyək və inşallah ki, Mulla Rasul təpih gətirər. Ki, biz bahamdə təpih çalaq. İnşallah, Teala. Fəqət o təpih yox, ha? Sən o məclisdə dedin, toğlama yox, fəqət təpih. İnşallah. اللهم صل على محمد وآل محمد استريسن بلسان فوز نجات استريسن نجات جد الحسين وير صلوات شخ معظم دب ما هي شعبان شأننا ما سوى قلب حيران نتش مولود لوريب زينات ما هي شعبان خالق رحمان
bir milad seyyid-i şuhada sıbt-ı taha şahinşah-i atşan dolanan şah-i kerbela başına taptı bir imtiyaz ve izzet-u şan bize de bir beraet ker bu bela lütfi kıl ey Hudayi alemiyan dolanak biz de kabrinin başına bir bela vakfedide sigiryan arz edek esselam ey şahidi ey olan dine teşnele bi Kur'an esselam ey yatan gül üstünde Kufede huliye olan mihman İd-i miladidur Ebul Fadlin oldu zineti dahi zemin-u zaman verdiler verdiler Murtaza'ya müjde o dem bir oğul lütfedip sene yezdan aldı kunda kun eller üste kollarından öpüp Şah-ı Merdan anası Fatime o elleriyle salacak mahşere eninu figan Hüccetullah Seyyid-i Seccad Halfi paki şah-i teşne leban Adı peymar Kerbela'dı özü Çaresiz derde eyleyin derman Mekdemi verdi masivaya safa Yeryüzün etti Ravza-i Rıdvan Mah-i Şaban faziletin tekmil edip ol şehriyar kavnu mekan koydu bu alem şuhude kadem subh-i sadıkden imay-i şaban kutb-i alem veli-i hak şehidin Hüccet İbnil Hasan İmam-ı Zaman Allah Allah ki ne de Şaban oldu Ruzi miladi Şah-ı Kuban oldu Allah Allah ki ne de Şaban oldu Ruzi miladi Şah-ı Kuban oldu Zehra'ya veribdi Huda ne güzel pay bu ayda Cibril Emine de çalıp ona Leyla bu ayda gözlerin ta açtı Mevla şad olubdu kalbi Zehra şad olubdu kalbi Zehra
aldın ele verdiler kunda konu ehli hane peygambere çattı öpüp dudakın aşikana Mevla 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 yebne Zehra Mevla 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 yebne andolsun Kerbela hürmetine kim sücde eyler Hüseyin türbetine andolsun Kerbela hürmetine kim sücde eyler Hüseyin türbetine Allah ağama hatırına çok ihsan eyler her derdü gami olsa bilirem derman eyler bu cem'ide bir nazar eyle ağa bin avayık biz aşıkık Suriye o Necef-u Kerbelayık Mevla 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 yebne Zehra Mevla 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 yebne Zehra her il Şaban'da benim kaynar kanım Kurbandı erbabıma cismu canım Her il Şaban'da benim kaynar kanım Kurbandı erbabıma cismu canım İllerdeki şahi şehide Ürek dağlaram ben İllerdeki karesini Başıma bağlaram ben Ey şehidi hak bezesti Ebru mülki hasti ey Fatıma'nın bağının gülü ruhu ravani kısmet eyle bir de ziyaret ede Kerbelani Mevla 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 yebne Zehra Mevla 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 yebne Zehra salavat Allahümme salli ala Muhammed ve ali Muhammed ehsen tüm teyvallah çok güzel çok alim ve golim Mulla Fazıl Allah salamat etsin inşallah Allah hesabımıza yazsın inşallah inşallah Mulla hizmet izleyin inşallah okuyun inşallah inşallah kim Çef eliyak, merdum da çef edersinler. Bugün eyyam eyyamı fərəh de, Əhl-i Beytin fərəh günləridir. Biz de şadıq, düşmənin de gözü çıxsın. İnşallah, inşallah. Allahümme amin, Allahümme amin, inşallah. Göründü Şehri Şaban'ın hilali Gece evvelin gece adı Göründü Şehri Şaban'ın hilali Cahani Duttu Nuri Zul Celali Kudum ile edip kavni müzeyyen kudum ile edip kavni müzeyyen Mesih'e muqteda Seyyid-i Şuhada İmam Hüseyin Mesih'e muqteda
Yahya ya Ali, İnşallah hazırsınız mənə cavab verəsiniz. Bizi de gören kimseler, hami, herkes, dünyanın muhtelif yerinde, evde oturupsan, dostlardan cem olup oturupsuz, bizi görürsüz, bizimle beraber seleyin, kef eleyin. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberu Zehra'u Ali Fatime'nin balası. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Murtezavi kaddi güzel, Tel'atinin haddi güzel, Arşa giden ceddi güzel, Arşa giden ceddi güzel, Kaşlarının meddi güzel, Kaşlarının meddi güzel. Kimdi güzeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Sözlerinin hengi güzel, perçeminin rengi güzel, sözlerinin hengi güzel, perçeminin rengi güzel, mektebu ferhengi güzel, cengi de serhengi güzel, cengi de serhengi güzel. Kimdi güzel gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Kimdi güzeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Erşide kondağı güzel, Ferşide mithaki güzel, Merkedinin taki güzel, Merkedinin taki güzel, Menzeri toprağı güzel, Menzeri toprağı güzel. Kimdi güzeller güzeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Ay, başa koyan tacı güzel, kâmeti çün kacı güzel, cilve-i menhacı güzel, neyze de mi'racı güzel, cilve-i menhacı güzel, neyze de mi'racı güzel, neyze de mi'racı güzel. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Ay, gülşeninin yası güzel, Sine-i deryası güzel, Kabe-i ihsası güzel, Kabe-i ihsası güzel, Ekber-u Abbas'ı güzel, Ekber-i Abbas'ı güzel, Kabe-i ihsası güzel, Ekber-u Abbas'ı güzel, Ekber-u Abbas'ı güzel. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u Ali Fatime'nin balası. Kimdi gözeller gözeli Fatime'nin balası, Dilberi Zehra'u
o Ali Fatime'nin balası. Devleti ebadi güzel, kabri de imdadi güzel. Hem adı hem yadı güzel, hem adı hem yadı güzel. Hilkete her zadi güzel, hilkete her zadi güzel. Kimdi güzeller güzeli Fatime'nin balası. Dilberi Zehra o Ali Fatime'nin balası. Kimdi güzeller güzeli Fatime'nin balası. Dilberi Zehra o Ali Fatime'nin balası. Düşende derde diyerem ya Hüseyin, düşende derde diyerem ya Hüseyin, can sana kurban ederim ya Hüseyin, can sana kurban ederim ya Hüseyin, can Hüseyin. Maşallah. Maşallah, maşallah. Ehsentum, tayyiballah. Çok güzel, çok alim. Siz güzelsiniz. Selamet olasınız. Mulla, tariben bizim 6 dakikada vaktimiz kalır. Bəli. Görenlerimizle ne söhbətiz var, ne danışız var. Bayram geceleridir. Ne diyor görenlerimize? Vallahi bu her kim, bu bizi indi tamaşa edenler, ki ürəklər Əbu Abdullah Hüseynin yanındadır. Ya Hüseyn, ya. Ki istirlər gəlsinlər Kərbəlaya, istirlər gəlsinlər ziyarət Əbu Abdullah Hüseynin ziyarəsinə, ki istirlər gəlsinlər bu mübarək gecələri Beynül Haramində etsinlər. Vaqiən biz burada görürük, maşallah çox bir çuluqdur, çox bir zuvar, çox maşallah gəlibdir. Dünyanın bütün yerindən gördüm var burada maşallah. O kimseler ki ürəkləri buradadır, Əbu Abdullah Hüseynin yanındadır, kardeş Əbəl Fadıl Abbasın yanındadır. İstir bu mübarək ay Kərbələdə etsin. İnşallah onların yolları açılı gələrlər Kərbələyə. Bu ayda inşallah gələrlər. İnşallah. İnşallah biz Əbu Abdullah Hüseynindən istərik, kardeş Əbəl Fadıl Abbasdan istərik ki bugünlərdə bütün kardeşler, müminler, dünyanın müxtəlif yerindən gəlsinlər Kərbələyə ziyarəsini. İnşallah. İnşallah Teala. Allah. Bəli. Siz de böyle buyurursunuz. Vallahi ben buradan önce deyirəm, hiçbir şey deyim, fakat deyirəm Allah'a şükür ki bize bu tevfiqi verib ki bir belə yerden. Bəli, ben geçen programlarda Hüseyni Səslər programında Azerbaycan'dan o ki konağımız var idi. Vakiyen bilmirdi dedi, elhamdülillah sen de məddəhsən dedim. Bəli, ben de məddəhəm, ama dedim ben oxumağımdan vazgeçtim. İki program var idi, burada mən oxurdum. O məntəqələrimizə Kerkükdə tuz xurmatı olsun, mən orada məcalisdə oxurdum. Amma bunlar hepsini bir kinara koydum. Mən öz-özümə bir vəzifə gördüm ki, Əhl-i Beytin xadimlərinə xidmət etmək. Döndüm elə dedi arkadaş, dedi kardeş, dedi sən niyə etsən daha oxumağı, dedi. Mən də yeri olsaydım oxumazdım, dedi. Bir gözəl yerdən, Allahın cənnətindən sən oradan gözəl xadimlərə xidmət etsən, dedi, mən də olsaydım oxumaz idi. Maqiyən çox təşəkkür edirəm Allaha ki, bizə bu təvfiqi verib ki, bu gözəl yerdən bu xidmətə qalxırıq. Amma mən fiilən burada ya deyilirdim, deyirdim, ey kaş yollar açılaydı və ya təsir olaydı Azərbaycandan ola, və ya Türkiyədən ola, başqa yerlərdən, İrandan ola, bizim əziz kardeşlerimiz, məddəh kardeşlerimiz gələyilə bizimlə bu gözəl bayramda bizimlə burada xidmət edəyilə. Amma edə bildik ki, Hüseyni Səslər programı ilə bir neçə dənəsi qismət ol, inşallah özlərinə müvaffaq ola bizimlə bu gözəl i̇nşallah programda qatılırlar və inşallah Allaha da şükür edirik ki, bizə tövfiq verdi. Elhamdülillah bu gecə ki, muhiblərin, aşıqların, gevlərini şad etdik və biz də çox təşəkkür edirik ki, vaxtlarını veriblər ki TV-lərin önündə oturublar bizə tamaşa edirdilər. Allah səndən razı olsun. Bəli, xoş. Şiə Əmir el-Möminin xoş saadətinə ki
muhibbim ahli beytidi. Yüreğindem Ali olan Ali'nin muhabbeti vardı. Bundan büyük sirvent dünyada olmaz. Recep ayının ahirindir, Şaban ayının evvelidir. Yad eliyah ölenlerimizi, onların için bizlere qadim noxanlar deyirdiler. Bizlere din dersi öcədiblər, ölüblə gedibler. Onların için düz İmam Hüseyin səsləyiblər, ölüblə gedibler. Onların için bir dəfə İmam Hüseyin deyiblər, ölüblə gedibler. Yad eliyah. Yad eliyah tam gələnlər bizləri də yad eləsinlər. Dünyaya heç itminan yoxdur. Bugün varıq, sabah yoxuq. Bugün o cür ki bildiniz, Hacı Abdullahim, əsli şair və məqdahim Əhl-i Beyt əleyhimussalam dünyasını dəyişdi. Şaban aylarıdır. Bayram geceleridir. İnşallah yad eliyak. Tamamı nuhakanlar için fəqət o fəqət Seyyid-i Şəhədaya nuhu xeyiblər. Yad eliyak şüəralar için fəqət o fəqət Seyyid-i Şəhədaya Əhl-i Beytə şer yazıblar. Bir rənc idilər. Rəhləri bir idi. Sözləri bir idi. Bugün Allah'ın rəhmətinə getdi və Bağan təsliyyət deyirəm həm xanubadəsinə, həm camiyyə Hüseyniyə, Təbrizə camiyyə, Məddahanım Təbrizə bu buzurqvarın rəhmətliğin dünyasının dəyişilməsin hamısına təsliyyət deyirəm inşallah ki Səri Sufreyn Seyyid-i Şəhədə aleyhissalam da ola və anasim Həzrəti Zəhran salamullah əleyhayəm qonaq olalar. Bərnaməmiz qutuldu yenə sabah saat 7-ni bir rub Kərbəla vaxtı ilə və 8-i bir rub Azərbaycan vaxtı ilə canlı surətdə yenə yetişəcək sizin xidmətlərinizə bu qonaqlarımızla həm Şeyx Sadiq Rüstəmlicil vardılar, həm Hacı Məmməd Ayim Himmətpurcil vardılar, həm Mulla Fazil Bəyatıcil, həm Mulla Rəsul Türkəmani və həm Mulla Muhammed Səlahim Türkəmanicil inşallah xidmətlərində olacaq. Bayramdır, biz şadıq, sizdə şad olun inşallah ki, gələsiniz Kərbəlada bir-birimizi görərik. Şad qalın, şad yaşayın, ya Ali mədəd. Şah-ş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 ah